Bravo'da 5 ulduz. Her haftanın 5 günü 5 ulduzlu məhsul əla qiymətə. 20-24 fevral tarixlərində 1 kilogram Pegya kərə yağı 11 manat 95 qəpik. 1 kilo 820 gram tamaşa miyad düyü 6 manat 95 qəpik. 250 gramlıq beta Earl Grey çayı 5 manat 65 qəpik. 1 kilogram Super Step şokoladlı konfet 6 manat 15 qəpik. 5 kilogram Ariel yucu toz çeşidləri 17 manat 95 qəpik. Əla fürsətləri qaçırmayın.